Sumqayıt şəhər yollarında piyada təhlükəsizliyinin artırılması işləri davam etdirilir. Yeni tədris ilinin başlanması ilə əlaqədar orta məktəb binalarının ətrafındakı yollarda piyada keçidləri yenilənib. Sumqayıt şəhər polis idarəsi Dövlət Yol Polisi Şöbəsinin və Siqnal İdarəsinin birgə təşkilatçılığı ilə vətəndaşların rahat və təhlükəsiz hərəkətini təmin etmək məqsədi ilə bu işlər mütəmadi olaraq davam etdiriləcək. Yeni tədris ilinin başlanması ilə əlaqədar olaraq Sumqayıt şəhərində tədris ocaqlarında gördüyünüz kimi yol nişanları və piyada keçidləri yenidən qurma işləri davam etdirilir. Sumqayıt şəhər Dövlət Yol Polis Şöbəsinin əməkdaşları və şəhər Siqnal İdarəsinin əməkdaşları ilə birgə tədbirlər davam etdirilir. Vətəndaşlardan tövsiyəmiz odur ki, piyada keçidlərindən istifadə etsinlər. Sürücülərə də xəbərdarlıq və tövsiyə edirik ki, piyada keçidinə daxil olmuş az yaşlılara və vətəndaşlara yol versinlər. Bildirək ki, müxtəlif yerlərdə yol nişanlarının rənglənməsi prosesi də aparılıb. Elvin Qudratov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.